13 aydı da bitti bitti muharebe. Muharebe, yani. 13 ay ərzində siz hissəyləmişsiniz mi ki, 3 görüş olubdu da, 9 noyabr bəyanı, 10 noyabr bəyanatından sonra 11 yanvar Kreml görüşü, 21-ci. Sonra Soçi görüşü, ardınca da Brüssel görüşü. Bəli. Bu görüşlərə qədər əldə olunan razılıq ha, heç bir həyata keçməyibdi. Nə baş nazirlərin mavinləri səviyyəsində olan işçi qrupunun o dəhlizdən bağlı, nəqliyyat kommunikasiyaları ilə bağlı gördükləri iş ifliş vəziyyətindədir. Hələ indi yenidən başlamaq üçün olmayıbdı. O da yarımçıq Soçi, halda səfirlənmək üçün. Soçi görüşündə də, Soçi görüşündə də müəyyən razılıqlar əldə olundu. İki tərəfli komissiya yaranacaqdı. Xüsusilə sərhədlərin müəyyənləşməsi ilə bağlı o da müəyyən deyil. Bilinmir ki, iki tərəfli komissiya nə vaxt yaranacaqdı, nə vaxt fəaliyyətə başlayacaqdı. O ki, qaldı Brüssel görüşündə təkcə bu dəhlizlə bağlı deyil. Sonda Brüssel görüşünün Soçi'dən görüşündən fərqi bilsin nədir? Əvvələn fərq ondadır ki, davamıydı. Birincisi davamıydı. Yəni, Soçi'nin davamı. Soçi'də nə məsələlər müzakirə olunmuşdu? Delimitasiya, demarkasiya məsələləri, nəqliyyat infrastrukturunun açılması və humanitar məsələlər. Üçü də eyni şəkildə Brüsseldə müzakirə olundu, amma Brüsseldə nəticə oldu. Nəticə bizə də nəticə oldu. Dəmir yolun açılmasına razılıq. Dəmir yolunun açılmasına razılıq dövlət başçısının dediyi kimi Soçi'də razılaşdırılmışdı. Amma onun hüquqi rejimi bəlli deyildi. Hüquqi rejimi də budur ki, o status məsələsi, o dəhliz olacaq, yoxsa yol olacaqdır. Bu müəyyən olundu ki, həm Charles Michel'in bəyanatında, həm Paşinyanın Facebook səhifəsində yazdığı ki beynəlxalq qayda qanunlar səviyyəsinə uyğun olaraq burada gömrük və sərhəd nəzarəti tətbiq olunacaq qarşılıqlı şəkildə. Yəni ki, istifadə eləyəcək hər iki tərəfdən. Yəni biz Azərbaycan dəmir yoluna, onlar da biz dəmir yoluna. Nəticə əldə olunan budur. Bütün bunların sonunda deyək ki, dəmir yol məsələsi də, yəni Laçında nə olacaq onda? Dəmir yol yoxdur. Yoxdur da. Bu yol yoxdur hələ ortalıqda. Zəngəzur dəhlizi adlandırdığımız yer 44 kilometr İran sərhədi ilə gedəcək yol yoxdur. Yol dağılıb. Dönənlər vardı, Ermənistanın iqtisadiyyat naziri çox geniş açıqlama verdi. Dedi, yol yoxdur. O yerinə magistral yol salınıbdır. Biz bunun üstündən geri dəmir yolu. Dəmir yolun, hə. Dəmir yol yoxdur artıq. Deyir ki, yol salmışıq. Burada yol çəkilməlidir. Dəmir yol çəkilməlidir. Dəmir yolun çəkilməsi 44 kilometr 200 milyon dollar tələb eləyir. Rəqəm onların dediyi rəqəmdir. O xərcini kim çəkir? Azərbaycan mı yoxsa? Yox, biz niyə çəkməliyik yox xərci? Heç o ya Rusiya çəkməlidir. Çünki Ermənistanın dəmir yol sistemi özünə məxsus deyil. İcarədədir bir növ, Rusiyanın Cənubi Qafqaz dəmir yol sisteminə aiddir. Bə, bə. Bu yol necə olacaqdır? Bu yolu Ermənistan maksimum çalışır ki, özü çəksin, özü nəzarət eləsin, Rusiyanın təhlükəsizlik qüvvələrinə verməsin. Amma bu Ermənistanın belə deyək ki, özünlük deyil ki, Rusiyanın, ona görə də biz həmişə deyirik ki, biz alacağıq o yolu. Yəni ki, burada Rusiyanın marağı hamıdan çoxdur. Biz onu izah eləyəcəyik niyə? Rusiyanın marağı. Bu yol yoxdur. Yol yoxdursa, yol və ardınca dünən İqtisadiyyat Naziri deyir ki, erməni illər çəkəcək. Yəni bu yolun salınmasına illər çəkəcək. Durdum da, ora relief də çətin reliefdir. Təzdəndən bir yol çəkilməsi illər çəkəcək. Siz gəldiyində fikirləşin, illər çəkilənə qədər Laçın dəhlizi nə olacaq? Həmən indiki statusunda qalacaq, elə deyil mi? İndiyənə qədər bu 13 ay ərzində Laçın dəhlizindən biz çox bəlalar görmüşük də. Oradan kim hər gəldi, keçib. Hər cür adam keçibdi, bəli. Terrorçu, hər kəs. Bəli, ideoloqlarına bəli, qədər, katolikoslarına qədər keçibdi. Bunlar hamısı keçibdi. Yəni, deməli, bizi perspektivdə bu yol açılana və yolun rejimi bir daha təsdiq olunana qədər ki, bu yoldur, yoxsa dəhlizdir, yəni Zəngəzur, Mehri yolu deyək də, oradan Zəngəzur. Bu işdə olan ona qədər bizim Laçın dəhlizi məsələsinin statusu nə olacaqdı? Biz bir çalışmalıyıq ki, Laçın dəhlizi məsələsini heç o yol tikilib qutarana qədər bu məsələni onda həll eləyək. Bax, yaranan problem burdadır ki, zaman məsələsidir. Özünüz də görürsünüz də zaman məsələsi nə qədər uzanır. İndi zaman məsələsi biz uzandıqca... başlığa elə o Qarabağ məsələsi dondurulur məsələsi çıxarmışıq. Biz sona gətirib çıxarır, eləmi? Söhbət elə ondadır ki, 13 ayda necə ki donubdursa, siz fikir verin, Soçi'da birbaşa Qarabağ məsələsi müzakirə olunur, yox. Nədən danışır? Sərhədlərdən. Bəli, ancaq delimitasiya, demarkasiya, Zəngəzur kommunikasiyası, bəli. Yolundan humanitar məsələ. Qarabağa bir şey söhbət yoxdur ki. Brüsseldə nə danışıldı? Qarabağ söhbəti yoxdur ki. 13 ayda nətər dondurulubsa, 13 bundan sonra da belə perspektivdə görürsən ki, Qarabağ məsələsi dondurulub. Ləman xanım, siz, siz informasiyaların içindəsiniz. Siz bizim bilirsinizmi? Səhər Xan kəndinə mexanizmimiz nədir bizim nəzarət etməyimizin mexanizmi? Bəllidir bizə. Yox, əlbəttə. Yox, yəni 10 noyabr bəyanatında yoxdur. Yoxdur, yox. Yoxdur.
size bir resmi bir informasiya gedibin deyənə qədər ki, sizin məlumatınız ola ki, biz misal üçün 3 ildən sonra ya 5 ildən sonra orada hansı şərtlər yoxdur bu ortalıqda. Fakt ona görə mən deyirəm ki, fakt olaraq bütün görüşlər keçirilir. Dolayısıyla Qarabağdan yaranan problemlərə toxunulur, Qarabağın özün məsələsinə toxunulmur. Laçın dəhlizi məsələsində biz deyirik ki, həll etmək üçün bax bizim xeyrim. Deməli biz Rusiyaya xüsusi bir təzyiq eləyə bilməyəcək ki, amma bu saatları mən, o deyəcək ki, gözdə o yol açılsın, o dəmir yol düzəlsin, o dəmir yol düzəlindən sonra onun statusu nə olar, sən onu da paralel şəkildə eləyə bilərsən. Həm də biz sizdə 10 noyabr bəyanatda yeni Laçın dəhlizi yaranmalıdır və onun da sərhəd məsələsi hələ həll olunacaq, olunacaq, o məlum deyil. Biz nədən başlamalıyıq? Biz elə Qarabağdan başlamalıyıq. Bütün bu məsələlərə son nöqtəni qoymaq, istəyir sərhəd məsələsi, istəyir nəqliyyat kommunikasiyalı məsələləri, biz oturub gözləyək ki, Xan kəndi bu yol açılsın. Siz bilirsiniz ki, o yolda uzun çəkəcək. Üstəlik, sərhədin delimitasiyası asanda olan şeydir. Yəni ki, hüquqi bazası olur ki, Sovet xəritəsi əsasında, yəni demarkasiya illərlə çəkən bir şeydir. Yəni ki, ay, buradan bu torpağın burasında, bu arxın o yüzündən keçək, bu yüzündən keçək, gölün burasından keçək, bu uzun çəkən. Siz özünüz görürsünüz də, düzdür bizim aramızda problem yoxdur Gürcüstanla, Rusiya ilə. Hələ demarkasiya işləri olub qutarmayıb. Yəni 30 ildir davam eləyir. Biz bu məsələlər uzandıqca Qarabağ məsələsində separatçı rejimin əl qolu açılır. Separatçı rejim sabahları BMT-nin xətti ilə Brüsseldə də yazılı bax ki, Brüssel görüşündə ki, humanitar məsələlər artmalıdır, iki ölkə arasında münasibətlər. İqtisadi məsələlərin inkişafı, yolun açılması Qarabağ probleminin həlli deyil. Mən yenə deyirəm, elə bilirsiniz ki, erməni onda razılaşacaq ki, bax bizim, əksin erməni güclənəcək onda. Onun mən dəfələrlə elə bu... Erməni güclənəcək, erməni iqtisadi cəhətdən yaxşılaşacaqdır, böyük şərtlərini artıq verəcək. Dəfələrlə bu studiyadan biz onu demişik ki, bu kommunikasiyaların açılması ən sonunda Ermənistanı gücləndirir və bizim ondan qazancımız əlidir. Gəlb fikrimizi dəqiqləşdirək, yəni ki, Ermənistanı. Sizcə, bax o yoldan, biz 44 kilometr yoldan hara gedəcəyik? Naxçıvana gedəcəyik də. Özü yük daşıyırıq. Hələ magistral yol yoxdur. Magistral yol yoxdur. Yük daşınacaq. Biz Naxçıvana nə qədər yük daşıya bilərik bir ildə? Nə qədər daşısaq? Nə var orada? Oradan bura badamlı sirap gətirdik. Buradan ora nəsə bir iki yük daşıdıq. Belə deyək. Bunlar var. Hərçəndə bu bilirik ki, bu Qars yolu ilə da mümkündür. Daxil olmaqla mümkündür. Magistral yolda İrandan keçə bilər. Yəni bizim alternativimiz var. Bu yol Rusiya birinci növbədə lazımdır, bir də Ermənistana. Təsəvvür edin ki, Rusiya indiyənə qədər Ermənistana daşıdığı aviasiya ilə daşımış, həm özünün gümrük bazasını, həm də ki, Ermənistana daşıdığı şeylər indi nə qədər asan dəmələ gələcək. Azərbaycan dəmir yolundan daxil olacaq, yalamadan daxil olacaq, gələcəkdir düz, həmən Ağbənd, yəni ki, belə də Azərbaycan ərazisində daxil olub gedəcəkdir. Bütün bunlarda hamısında Ermənistan udur, Rusiya udur daha çox. İndi buradan Türkiyənin gələcəkdə, Türkiyənin gələcəkdə inkişaf eləməyi, hətta Çin də istifadə eləyə bilər burada. Yəni bu dövlətlər arasıdır, konkret olaraq Azərbaycan-Ermənistan məsələsi deyil. Dövlətlər arası. Bəs Azərbaycan bunu hakimiyyəti bilmirmi ki, bunu bilir? Təbii ki, bilir. Bəs niyə görə bu qədər biz daha çox elə çizmişik, Qarabağı unudub, daha çox elə Zəngəzurdan danışmışıq. Bax elə söhbət ondadır ki, Ləman xan, Qarabağ məsələsinin həlli, yəni Xankəndi məsələsi deyək də. Xankəndi məsələsinin həlli bütün bax danış indiyənə qədər aparılan danışıqların hamısını o qədər sürətləndirər, o qədər məsələni həll edirlər və məsələ bir növ bitmiş olar. Sadəcə olaraq biz bu məsələnin üstünə 13 aydır, necə ki, rəsmi şəkildə yetmədiyimiz kimi, əgər bu indi davam edəcəksə, indi də təzdəndən, bax, təsəvvür edin ki, erməni yol çəkəcək. İndi başımız qarışacaq erməninin yol çəkməsinə, elə deyilmi? Laf belə sürətləndirəcək, tutaq ki, kimsə əlavə Rusiyada pul ayırdı. Yenə də zaman aparacaqdır. Yenə də Laçın dəhlizi indiki statusunda qalacaqdır, gəlib gedən olacaqdır. Bu şəkildə. Biz bu məsələlərə son qoymaq üçün, yəni son qoymaq üçün, addım atmaq üçün Qarabağla bağlı artıq rəsmi mövqeylərimizi açıqlamalıyıq, rəsmi şəkildə bildirməliyik. Ona da bizim əsasımız var, 10 noyabr bəyanatı var, bizim qaçqınların oraya köçmək məsələsi var. Yəni bu faktdır. Yəni yazılıb ki, bir qaçqın kimliyi, etnikliyindən asılı olmayaraq erməni yaxud da Azərbaycanı gəlməlidir. Biz ora köçməliyik, Ermənistan silahlı qüvvələri də çıxmalıdır. Bu Ermənistan silahlı qüvvələri deyəndə mənim yadıma ikinci bir məsələ düşürür. Mən bu barədə də yazmışdım burada. Siz bilirsiniz də, bunlar bu qondarma rejimin qondarma parlamenti plenar iclaslarına bir qanun layihəsi veriblər. Qanun layihəsində də nədir? Ermənistan silahlı qüvvələrinin adını çəkmirlər, yazdılar ki, Artsaxın polis qoşunu yaradılmalıdır. Polis qoşunu.
Harda görünür ki, daxili qoşun başa düşürdü. Polis qoşun yaranır. Məqsəd nədir? Özü belə də dırnaq içərisində onların sözlərdir. Ölkənin müdafiəsi. Ölkənin. Hə, fikir verin. Ölkənin müdafiəsi. Elə indi bir informasiya daxil oldu. Siz daha onun üçün davam edin. Bəzi obyektlər, mühüm obyektlərin qorunması və bəzi yüklərin daşınmasının, xüsusi yüklərin daşınma təhlükəsinin təmin edilməsi. Bu o demək ki, Ermənistan silahlı qüvvələrin paltarını dəyişdirirlər, adını dəyişdirirlər, amma bir 10 minlərə mahiyyət qalır yerində. Yəni silahlı qüvvə arsenalı ilə qalır yerində, adı qorur, polis qoşur. Biz buna qəti imkan verməli deyirik və bunu Rusiya dövləti qarşısında sülməramlar qarşısında bəri şəkildə qaldırmalıdır ki, polis daxili qoşun yaratmaq istəyirlərsə, ümumiyyətlə indən sonra heç nə olmamalıdır. Çünki axı status quo dəyişməməlidir. Yadınızdadır bir Arayik Arutyunyan bu müharibədən sonra deyildi ki, mən istifa verib gedirəm, bizneslə məşğul olacağım. Deyirlər ki, dayan. Çünki sən gedəndən sonra prezident seçkiləri deyilən şey burada keçirilməyəcəkdir. Olmayacaq. Çünki mövcud status quo nədirsə o olacaqdır. Səni kimsə əvəz eləyə bilər, amma burada təzələndən seçki keçirtmək falan bir olmaz. Eyni zamanda həmən o polis qoşunu da yaradıla bilməz. Çünki Rusiyada qol çəkildi, mövcud status quo nədirsə o olacaqdır da. Məsələ həll olunub bitənə qədər. Yəni ki, birinci 5 illik, sonra ikinci 5 illik məsələləri. Amma bu 5 illiklərə qədər mən belə başa düşürəm ki, doğrudan da Qarabağ məsələsi dondurulubdur. Hər şeydən danışılır. Azərbaycanın o bölgəyə, bu gün nəzarət etməyi bölgəyə, nəzarətinin nə mexanizmindən, nə perspektivindən müzakirə yoxdur. Bax, ona görə mən belə baxıram ki, bax, hamımız Brüsseldən danışırıq da. Brüssel görüşü özlüyündə belə normal, bizim üçün çox yaxşı, Şərq tərəfdaşlıq proqramının son bəyanatında iştirakçıların bəyanatı bizim üçün çox yaxşı, çünki ərazi bütövlüyünün qorunması, bütün bunlar səsləndirildi, bəyanatda var, Qarabağın statusu söhbəti olmadı, Minsk qrupunun söhbəti bircə dəfə çəkildi ki, bəlkə sülh müqaviləsini Minsk qrupuna həvalə edək, buna getmək olmaz qəti şəkildə. Minsk qrupu əvvələn bizim gözümüzdən düşüb birinci növbədə. İkinci dərəfdə beynəlxalq təşkilatçılar, beynəlxalq vasitəçilər sülh müqaviləsini yarada bilməzlər beynəlxalq hüquqa görə. İki dövlət yaratmalıdır bunu, Ermənistanla Azərbaycan. Komissiya yaranmalıdır, biz hazırlamalıyıq. İndi də görürsünüz də, bizim bütün görüşlər var. Bax, bura gələndə elə fikirləşdim ki, bizim görüşlər istəyir 11 yanvar, istəyir Soçi görüşü, istəyir Brüssel görüşü. Heç biri, nə Ermənistan, nə Azərbaycan tərəfindən deyil bu təşəbbüslər. Moskva tərəfindəndir. Avropa tərəfindəndir. Bizim özüm, yəni hər iki tərəf, dalaşan tərəflərdən deyil. Hələ ki, ona görə də işi elə aparmaq lazımdır ki, elə həmən onların vasitəsilə Qarabağ məsələsini artıq 13 ay keçib artıq biz həll etməliyik.